XXX. XXX. Və D. Bəli, bu adları övladlarına qoymaq istəyən valideynlər olub. Bu il ölkəmizdə 3 nəfər övladına X, 1 nəfər isə D adı qoymaq üçün müraciət edib. Çox pis. Bu nə deməkdir? XX. Bəlkə XYZ qoysunlar. Heç vaxt qoymaram. Şəxsən öz adıma bu qədər gözəl adlar var. X adına nə ehtiyac var? Biabırçılıq da tapamırlar. Mən bilmirəm, eləcəyim, mən yaxşı baxmıram. Terminologiya komissiyasının sədir müavini Sayalı Sadıqova Xəzər Xəbəri açıqlamasında deyib ki, övladına XXX və D adı qoymaq üçün müraciət edən valideynləri bu adları qoymaq fikrindən daşındırmağa çalışsalar da, valideynlər öz qərarlarında israrlı olublar. Məsələn, son dövrlərdə bizə X adının qoyulmasından bağlı müraciət olunmuşdu və həmin adın qoyulması tövsiyə edilməsə də o məhkəməyə müraciət etmişdi. Valideynin istəyi də budur ki, X adının olan milyoner var və mənim uşağım da gələcəkdə milyoner olmaq üçün mən bu adı qoyuram. D adının qoyulmasından bağlı müraciət var idi X adından sonra və o heç nə əsaslandıra da bilmədi. Deyir ki, adın qoyulması şifri kimi bir şeydir və mən ona görə də X də qoyuram, D də qoyuram, o mənim vəzifəmdir və əlbəttə bu bizim hüquqi qaydalar əsasən ləğv edildi və bunların qarşısı alınır. Sayılı Sadıqovanın sözlərinə görə ad dil normalarına uyğun olmadığı təqdirdə həmin şəxslərə həmin adın qoyulması qadağan edilir. Qurum rəsmisi deyir ki, həmin adlarla bağlı imtina verilsə də, hətta Avropa Şurasına müraciət ünvanlayanlar belə olub. Məsələn, Bəkir adı bizdə ən qədim adlardan biridir. Məsələn, övlad sonradan müraciət edir ki, Bəkir adını Daniel adından dəyişmək və yaxud da valideynin qoyduğu Reyhan adını Nina adından dəyişmək, eləcə də Bənövşə adını Anastasiya adından dəyişmək. Bax, bununla bağlı bizə çoxlu müddətdə müraciətlər olmuşdu və asan xidmətlərdə bu problemin həll edilməsinin qarşısını almaq bu dəqiqə hazırda duran ən vacib vəzifələrdən biridir. Bu adların verilməsi ilə bağlı rədd cavabları verildi, yəni qarşısı alındıqda onlar məhkəmələrə müraciət edirlər və məhkəmə prosesində uduzduqdan sonra isə daha çox Avropa Şurasına müraciət etməyə üz tuturlar. Bu yaxınlarda ən problemli məsələlərdən biri də Əli adının Ninja ilə dəyişdirilməsi müraciəti ilə bağlı olub. Belə ki, valideyninə imtina cavabı verilsə də, o israr edərək məhkəməyə müraciət edib. Ruzana Kərimli, Samir Qasımov, Xəzər Xəbər.